ünsərl olsun kanalın izləyiciləri. Mən hazırda Kirə Müəllim məktəbə yaxın, 2-ci Araz market və belə deyək, 525 nömrəli marşrut xəttinə yaxın bir hissədə küçəsi asfalt olan 1.890 sor torpaq sahəsində kupçalı evində, həyəti yanı sayında, torpağının da kupçası olan belə bir 2 mərtəbəli 4 otaqdan ibarət hazır təmirli. İndi interyer barəsində də içəridə çəkilişdə görəcəksiniz. Su sayğacı və kombi aparatı, pətnütqası hər biri ayrı-ayrı da quraşdırılıb. Dəmir barbarlıqları bütün pəncərə, balkon hissələrinə vurulub. Həyat çarıqalı domet döşəməli həyətində bir neçə maşın yerləşə bilər. Hətta belə deyək, yay aylarında bura rahatlıqla bir basenidə o şişmə basenlərdənə qoyub uşaqların istifadə etdiyi üçün mümkündür. Və ağac gül hissəsi yerib sağ, sol tərəfdə nəzərdə tutulub. Və evimiz bir daha nəzərə çatdırım. Paket sənəd kupçadır. Evin də torpağının da kupçası əlimizdədir. Evimizin içərisinə daxil olduqda internet, qaz, su, işıq, kanalizasiya bütün sazlar var və aktiv şəkildədir. Daimi olaraq 7/24 fasiləsiz internet aparatımız quraşdırılıb radiator qətli döşəməsi taxtadan gördünüz ki və əlavə olaraq belə deyək, əldəmə hissəsində göstərim, birbaşa keçək. Əldəmə hissəsidir. Sanitar qovşaq hissəsidir. Hə, birinci mərtəbədə yerləşən sanitar qovşaq hissəsidir və belə bir mətbəx hissəmiz də var. Mətbəx də belə hazır şəkildə. Və nəzərə çatdıraq ki, elektrik elektronika avadanlıqları götürüləcək. Qaz asprater yerində mebeli quraşdırılmış şəkildə sizlərə təhvil verilir. Hazırda da götürüləcək. Radiatorları var. Görünməyən buzdüşəddən istifadə olunub. Arxa hissəsi evimizin üç bir tərəfdən açıqdır. Digər bir tərəfində isə ev var və növbəti olaraq keçirik ha hə, zal hissəmizə keçək. Zal hissəmizi baş sizlərə göstəririk. Belə bir genişlikdə zal hissəmiz. Rahat şəkildə divanı, stol stulu yerləşdirilib. Tavan hündürlükdə normal şəkildə və növbəti olaraq keçirik ikinci mərtəbə hissəmizə. İkinci mərtəbədə olan digər üç otaqları da sizlərə göstərək. İllələr rahat şəkildə çıxmaq mümkündür. Mərtəbə arası manlit beton. Və evimizin bir daha vurğulanıb kupçası əlindədir. İpotekiyə yararlıdır. Sənədlər hazır olanlar buyurub müraciət edə bilər. Bu belə bir, bir otağımız var boş şəkildə. Hal-hazırda gördüyünüz kimi bir otaq boş şəkildə. Yataq otağı kimi eləmək olar, garderob da eləmək olar. Digər bir otaq istəmiz Rahat şəkildə çox sayıldı. Yataq dəsti yığılıb. Və digər bir uşaq otağı üçün nəzərdə tutulmuş belə bir uşaq otağı da hələlik amma gənc otağı kimi də istifadə eləmək mümkündür. Və balkon hissəsi, balkon hissəsindən də çaq göstərək sizlərə. Balkon hissəsindən də çıxış, dəmir parmaqlıq edilmiş şəkildə. Həyətinin genişliyi, digər otağın navesi, yan tərəf boşluq, gördüyünüz kimi. Və evimiz təklif olunur 105.000 manat. dilimlə. Sahibi tərəfindən endirim ediləcək. İkinci mərtəbənin döşəməsində gördük ki, laminat döşəmədir. Bu əşyalar çıxacaq. Yəni ev sahibinin özünə aid olan əşyalar çıxacaq. Sacaq yataq dəstici, bəli. Digər otaq olan hissədə də aydın əşyalar çıxartdır. Və növbəti olaraq belə bir ham orta hissəmiz ikinci mərtəbədə yerləşən tam olaraq aksesuarlı şəkildə möyduduruna qədər qoyulub və bura qədər. Vaxt ayırdığınız üçün təşəkkürlər. Növbəti çəkiləri gözləyin. Hal-hazırda olan bu evimiz həqiqətən də çox sərfəli qiymətədir. Yararlanın. İpotekası olanlar, nağd və ya ipoteka olduqda da qiymət endirim edəcək sahibi tərəfindən 105.000 manata. Təşəkkürlər. Sağ olun. Növbətciliklərinizi gözləyin. Eləlik. Təşəkkürlər.